Birazdan bu zalda Türk Dövlətləri Təşkilatının informasiya və kommunikasiya texnologiyaları üzrə məsul nazirlərinin iclası baş tutacaq. Hələlik isə zalda hazırlıq işləri gedir. Səs sistemi tənzimlənir, tərcüməçilər öz işlərinə hazırlaşır və təbii ki, mikrofonlar yoxlanır. 1-2-3-4-5 Qardaş ölkələrin nümayəndələri zala daxil olurlar. Gündəmdə məsələ çox, sıx qrafiklə bağlı isə vaxt azdır. Ona görə də birbaşa müzakirələr başlayır. Xüsusilə işğaldan azad edilmiş ərazilərdə ağıllı kənd və ağıllı şəhər layihələrinin müzakirəsi diqqət çəkir. Elə Azərbaycanlı nazir də həmkarlarına məhz bu məsələ ilə bağlı xoş xəbəri çatdırır. Ağıllı şəhər və ağıllı kəndlərlə bağlı strateji sənədimiz var. Bu sənəddən irəli gələrək bizim Zəngilan rayonu ərazisində ilk ağıllı kəndimiz bu yaxınlarda istifadəyə verilməkdədir. Və ilk məcburi köçkünlər məhz ağıllı kəndə köç edəcəklər. İclasın Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalının başladığı gündə keçirilməsi təsadüfü deyil. Qonaqlar iclasdan sonra festivala yollanacaqlar. Məqsədlər isə böyükdür. Əməkdaşlıq sahələrimizi genişləndirmək üçün Bakıya gəlmişik. Elə bugün bizim nazirimiz yeni bir təşəbbüs göstərdi. Təklif olundu ki, Türk Dövlətləri Təşkilatının birgə startup mərkəzi yaradılsın. Beləliklə, mühüm sövdələşmələrin müzakirə olunduğu, maraqlı açıqlamalarla yadda qalan iclas yekunlaşır. Bəzi nümayəndələr isə getməzdən əvvəl bu günü ölümsüzləşdirir. Fidan Şakir qızı, Zaur Hüseynov, Zaur Ağamir, İTV Xəbər.